Disney'in ən çox tanınan, ən çox sevilən cizgi film personajlarından biri olan balaca ayı Winnie Pooh qorxu filminin baş qəhrəmanına çevrilib. Blood and Honey, yəni qan və bal adlanan ekran işinin ilk video çarxı da artıq yayımlanıb. Filmdə tamaşaçılar ayı Puhu fərqli üslubda görəcəklər. Cizgi filminin donuz balası Piglet də qorxunc obrazı ilə kinosevərlərin diqqətini cəlb edib. Əyləncə sevən pələng Tiger adlı qəhrəmanın haqları Disney şirkətində olduğundan filmə daxil edilməyib. Alan Millin yaratdığı kitab qəhrəmanı və rəssam Ernest Shepard'ın cizgi xarakterinə çevirdiyi Winnie Puhun qorma müddəti 2022-ci ildə bitdiyi üçün yaradıcı insanlar tərəfindən sərbəst şəkildə istifadə edilə biləcək. Bu əsasda çəkilən filmdə isə aktyor heyətinə Amber Duig Thorne, Daniel Scott, Maria Taylor, Daniel Ronald, May Kelly, Chris Cordell, Marcus Messi kimi məşhur adlar daxildir. Maraq doğuran ekran işinin nümayiş tarixi isə hələlik məlum deyil. Fərdi Hüseynli, Xavər Zayrova, Mədəniyyət Xəbərləri.